Hanım benim elim, hardadır obam? Obadan ayrıyam, elden ayrıyam. Külü de dağılıp sönüptü sobam. Oturup gurbette ömür sanıyam. Ne gecem gecedi, ne de gündüzüm. Ümidim tükenir geçcede daha. Yoruldu yollara bakmaktan gözüm. Çatır mı sesim gören Allah'a? Çatır mı sesim gören Allah'a? Ürəyim qocalır, saçım ağarır. Kədərim gizlənir, ürəkdə qalır. Doğma obalara, əziz yurduma yaxşı kəhərdən yuxular aparır. Getdi ömrümün gəncliyi illəri. Gəldiyin görmədim, getdi xəbərsiz. O köçkün düşən illərdən bəri bir günüm olmadı keçə kədərsiz. Bir günüm olmadı keçə kədərsiz. Qulağım alladır, gözüm alladır. Yaman allanıram indi hər sözə. Vətənsiz balan gör nə haldadır. Şikayət edirəm qulaqdan gözə. Elə darıxıram bu qərib ölkədə. Qanadım olsaydı inan bəlkə də, versəydilər mənə o ixtiyarı, gecə ilə uçardım vətənə sarı. Qəriblik yazıldı mənim ömrümə, kəndim kəsəyim düşüb könlümə, nə bilim nə qədər qalıb ölümümə, nə atadan doydum, nə də anadan, mənə burada qıyma məni yaradan. Mənə burada qıyma, məni yaradan. Gedin vətənə bir çiçək dərin. Verin quşlara bizə göndərin. Həsrətdə olduğum neçə illərin ruhun oxşasın biz qəriblərin. Yaman göynüyür burnumun ucu. Axşamlar yaş dolur gözümə acı. Dururmu təndirimiz anamın sacı. Özüm burdayam, fikrim orada. Neyniyir qardaşım, neyniyir bacı? İndi yəqin gül çiçəkdir qapımız. Uşaq vaxtı yığışardıq hamımız. Yarı oğlan, yarı qız gizlənpaç oynayardıq. Kaş elə uşaq qalardıq. Onda atam olardı, anam olardı. Belə yaşamağa nə vardı? O günlər harda qaldı? O günlər harda qaldı? Deyirəm uşaq ki, uşaq, gəlim yenə yığışaq. Nəsə oyun oynayaq, yenə küçək barışaq. Bəlkə tapdıq keçmişi. Dayan görək ay kişi. Keçmişi kim qaytarıb? Alan bizdən qoparıb, uzaqlara aparıb. Əlimiz çatmaz ona, satılsaydı bazarda kim almazdı milyona? Satılsaydı bazarda kim almazdı milyona? Məni uzaqlara salsa da yollar, hələ ağlımda qalıbdı onlar. Hanı qonşular, hanı o dostlar? Onlarla keçdi neçə illərim, necə maraqlıydı hər fəsillərim. Bax belədir hər gecə, çəkilirəm bir kənara gizlicə, gözləyirəm kimsə gələr indicə, məni geri aparar, vətənimə qaytarar. Yaş tökülür gözümdən, sual verib soruşuram özümdən, bu niyə belə dünyadır? Cavab gəlir, ay elimin övladı, bu da belə dünyadır, qəriblikdir onun adı. Qəriblikdir onun adı.